Xoş gördük, həftənin əsas hadisələrinin təhlili ilə məşğul olacaq. Çərşənbə günü Azvision'da yeni başlayan ilin bütün dünya üçün asan olmayacağını demişdik. Səbəb hələ də davam edən və sonu aydın görünməyən pandemiyanın doğurduğu böhrandır. Amma bu həftə dövlət başçımızın keçirdiyi müşavirədən aydın oldu ki, 2021-ci il Azərbaycan üçün digər ölkələrlə müqayisədə xeyli uğurlu olacaq. Hətta əksər dövlətlərdə 3-4%-lik iqtisadi tənəzzülün proqnozlaşdırılmasına baxmayaraq, Azərbaycanda əksinə təxminən o qədər artım gözlənilir. Yada salaq ki, belə bir təcrübə artıq var. 2008-2009-cu illərdə başlayan böhran zamanı da bütün dünyada tənəzzülün fonunda Azərbaycan iqtisadiyyatı böyüməkdə davam edirdi. İlin yekunlarına həsr olunmuş video müşavirədə səslənən rəqəmlərdən aydın oldu ki, eyni çaya iki dəfə girmək olacaq. 2020-ci ildə iqtisadi sahədə baxmayaraq ki, bütün ölkələr üçün bu ağır il olub, amma Azərbaycan digər ölkələrə nisbətən daha az itkilərlə bu vəziyyətdən çıxıb. Bizim iqtisadiyyatımız haradasa 4%-dən bir qədər çox azalıb. Hesab edirəm ki, bu yaxşı göstəricidir. Amma eyni zamanda onu da bildirməliyəm ki, qeyri-neft sənayemiz 11%-dən çox artıb. Nəyin hesabına? Məhz şahiləndirmə hesabına. Ona görə ki, sənayeləşmə siyasəti düzgün aparılıb. Dünya Bankı Azərbaycan iqtisadiyyatının gələn il 2%-ə yaxın artacağını proqnozlaşdırır. Hökumət isə 3,4%. Niyə? Ona görə ki, hökumətin proqnozunda işğaldan azad olunmuş ərazilərimizin iqtisadiyyatımıza verəcəyi töhfədə nəzərə alınıb. Çox maraqlıdır. Biz hələ o torpaqlara yenicə qayıtmışıq, orada hələ böyük yatırımlar qoyulmayıb, infrastruktur yaradılmayıb, müəssisələr qurulmayıb, amma həmin torpaqlar artıq bizim ümumi daxili məhsulun artımını 1,4% yüksəldir. Bütün bu işlər görüləndən sonra Qarabağ bölgəsinin Azərbaycan iqtisadiyyatında necə güclü driverə çevriləcəyini təsəvvür eləməyə çətin deyil. Həmin region Azərbaycanın iqtisadi xəritəsinə tam inteqrasiya olunandan sonra ölkədə əsl iqtisadi boom yaşanacaq. Yəni, qarşıdakı illərdə Azərbaycanı həqiqətən də çox gözəl gələcək, yaxın gələcək gözləyir. Bu, böyük qaydışın iqtisadi effekti olacaq. Hələlik isə böyük qaydışla bağlı bəzi siyasi məsələlərə də aydınlıq gətirmək lazımdır və dövlət başçımız da müşavirədə cəmiyyətdə mövcud olan bəzi sualların dolayısıyla nöqtəsini qoydu. Bu suallar əsasən Qarabağın hazırda ermənilərin kompakt yaşadıqları hissəsindəki vəziyyətin bəziləri üçün tam aydın olmaması, Rusiyalı sülh məramlarının davranışlarının doğurduğu çaşqınlıqla bağlıdır. Bunun aydınlaşması üçün cənab prezidentin sözlərindəki məntiqə fikir verək. Bir heyət gelmişdi Fransadan, Fransa parlament üzvləri. Əfsuslar olsun ki, sülh məramlı qüvvələr onlara bu icazəni vermişdilər. Halbuki biz sülh məramlı qüvvələr qarşısında məsələ qoymuşduq ki, bizim icazəmiz olmadan heç bir xarici vətəndaş Dağlı Qarabağa gedə bilməz. Amma bunun nəticəsində Fransa səfiri bizim Xarici İşlər Nazirliyinə çağırıldı. Nota verildi, biz səssiz qalmayacağıq. Burada Qarabağa icazəsiz gedən fransalı parlamentarilərin günahı dolayısıyla buna imkan yaradan rusiyalı sülh məramlılarla bir tutulur. Və sanki belə alınır ki, Fransaya verilən notadan bir neçə cümlədə rusiyalı sülh məramlıların payına düşür. Bu sanki dolayısıyla qızım sənə deyirəm, gəlinim sən eşit taktikasının geosiyasi mediyasa proyeksiyasını xatırladır. Fransa parlamentariləri sizə deyirik, Rusiya sülh məramları siz də eşidin. İkincilərə xatırladılır ki, onlar qarşılarına qoyulan məsələni həyata keçirmirlər. Kimin tərəfindən qoyulan? Azərbaycanın. Demək, sülh məramlılar Qarabağa yerləşdirilərkən onların qarşısına məsələ qoyanların biri də rəsmi Bakı olub. Heç kim əsir deyil ki, çox qısa vaxtda Azərbaycanda rusiyalı sülh məramlılarla bağlı olduqca neqativ əhval ruhiyyə formalaşıb. Səbəb onların insanların dövlətçilik hisslərinə toxunan davranışlarıdır. İstənilən Azərbaycanlıdan soruşsa, sizə sülh məramlıların rəhbəri Rüstəm Muradovun hərbi cinayətkar Arayı Kartunyanla öpüşməsindən tutmuş, onun əsabələrinin ermənilərlə digər formalarda mazaqlaşmağına qədər yüzlərlə fakt sadalayar. Halbuki sülh məramlı missiyanın uğur qazanabilməsi üçün onların hər iki tərəfin ictimai rəyində müsbət obraz yaratmaları böyük əhəmiyyət daşıyır. Bu ciddi şərtdir. Əgər bu məqam rusiyalı sülh məramlıları narahat etmirsə, demək, yadlarına salmaq lazımdır. Cənab prezident heç də boşuna xatırlatmadı ki, onların Azərbaycan tərəfin qarşısında da daşıdıqları məsuliyyət var. Sülh məramlı qüvvələr, onların orada funksiyası var. Noyabrın 10-da bu funksiya təsbit edildi.
Baxmayaraq ki, onlar orada indi humanitar işlərlə məşğuldur. Halbuki, noyabrın 10-unda imzalanmış bəyanatda bu funksiya təsbit edilməyib. Biz buna, necə deyərlər, göz yumuruq. Nə üçün? Çünki başa düşürük ki, orada insanlar yaşayır. Başa düşürük ki, indi qış gəlib, hava soyuqdur. Orada müəyyən işlər görülməlidir ki, bu qış orada yaşayan ermənilər üçün problem yaratmasın. Ona görə biz imkan verdik. İndi yüklərin böyük hissəsi Azərbaycan üzərindən gedir ora. Biz imkan verdik. Bərdəyə qədər dəmir yolu ilə gedir. Ondan sonra maşınlarla Dağlı Qarabağa aparılır. Yaxşı, biz imkan verməyə də bilərdik. Başqa sözlə, Rusiyalı sülh məramlılar hamamın suyu ilə dost tuturlar. Azərbaycanın yaratdığı imkanlarla ermənilərin rəğbətini qazanmağa çalışırlar. Müəyyən həddə qədər problem yaranmır, amma həmin hədlər keçilsə başqa cür də ola bilər. Onlar bunu unutduqca missiyaları da təhlükə altına düşür. Yəni, sülhü qorumaq bir yana qalsın, əksinə onun pozulmaq riskləri artır. Azərbaycan öz erməni əhalisinin təhlükəsizliyinə də ən yüksək səviyyədə təminat verməyə qadirdir. Qarabağda sülhü qorumağı da. Rusiyalı sülh məramlılar ona görə buradadırlar ki, rəsmi Bakı regional təhlükəsizlik sisteminin demontajında yox, əksinə qalmasında, qorunmasında maraqlı olduğunu göstərir. Bu, elə bir təhlükəsizlik sistemidir ki, regionda maraqları olan digər tərəflərin də iştirakı nəzərə alınır və demək, nəzəri cəhətdən daha dayanıqlı olmalıdır. Əgər Rusiyalı sülh məramlıların Qarabağda mövcudluğu əksinə regional təhlükəsizlik sistemini daha kövrək eləyəcəksə, deməli, nəsə düz getmir. Bu halda ortaya çıxan risklər yenidən dəyərləndirilməlidir. İkinci Qarabağ müharibəsi həm də ona görə başlamışdı ki, Ermənistan tərəfin Azərbaycan xalqını qıcıqlandırması artıq dözülməz səviyyəyə çatmışdı. İndi yenə də onlar Qarabağa səfərlərlə, Qarabağdakı proseslərə müdaxilə cəhdləri ilə Azərbaycanı qıcıqlandırmağa davam edirlərsə, bu dəfə məsuliyyət həm də buna imkan yaradanların üzərinə düşəcək axı. İndi mənə məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib, sən orada nə işin var? Müharibə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Bu səfərlərə son qoyulmalıdır. Biz xəbərdarlıq edirik. Əgər belə təxribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq. Ermənistan Xarici İşlər Naziri, sən kimsən ki, ora gedirsən? Xəbərdarlıq edirik. Əgər buna oxşar addım təkrarlanarsa, bizim cavabımız çox sərt olacaq. Yəni, birinci dəfə biz Xarici İşlər Nazirliyi vasitəsilə onlara xəbərdarlıq etdik. Ondan sonra xəbərdarlıq başqa cür veriləcək. Onların ayağı kəsilməlidir. Otursun öz ölkəsində. İşin ən maraqlı tərəfi budur. Bu sözlərdən sonra Ermənistanın reaksiyası nə oldu? Nə cavab verdilər? Heç nə. Halbuki ermənilərə xas həyasızlığı nəzərə alsaq, onlar yəqin ki, başqa bir halda bu sözlərə yekə-yekə cavablar verməyə, demonstrativ şəkildə əks davranışlar nümayiş etdirməyə çalışardılar, ən azından təkzib eləməyə cəhd göstərərdilər. Fəqət bu dəfə səslərini çıxarmadılar. Niyə? Görünür, vəziyyətin ciddiliyini və Azərbaycan prezidentinin dediyi sözlərin sadəcə söz olmadığını əla başa düşürlər. Ermənistan həqiqətən də məğlub tərəf olduğu ilə barışıb. Psixoloqlar deyirlər ki, insan ölümcül xəstə olduğu xəbərini ilk dəfə eşidəndə bir neçə mərhələdən keçir. Əvvəlcə inkar mərhələsi gəlir, o inanmaq istəmir ki, öləcək. Sonra müqavimət göstərir, nə isə dəyişə biləcəyinə özünü inandıraraq çırpınır, variantlar axtarır, amma nəhayət barışma və qəbul etmə mərhələsi başlayır. İnsan öləcəyi ilə barışaraq sakitləşir. Ermənilər müharibədən sonra sanki bu mərhələləri bir-bir keçməkdədirlər. Əvvəlcə, uduzduqlarına inanmaq istəmirdilər, yalanlar uydurur özlərini və başqalarını aldatmağa çalışırdılar. Sonra reallığa müqavimət göstərdilər, məğlubiyyət faktını necə dəyişə biləcəkləri haqda düşünməyə, yollar axtarmağa başladılar və nəhayət, gələcəklə bağlı revanş planları qalsa da hazırki məğlubiyyətlə barışıblar. İndi onlara açıq şəkildə xəbərdarlıq ünvanlanır ki, siz bizim icazəmiz olmadan Qarabağa gələ bilməzsiniz,
Və sakitcə qulaqlarını sallayıb qəbul edirlər. Paşinyan bu xəbərdarlıqdan sonra yazdığı statusda iki məsələyə toxunmuşdu. Əsirlərin dəyişdirilməsi və Naxçıvana gedən yol. Halbuki ayrı vaxt olsaydı, o inadla, israrla biz Artsaxa getmişik, gedəcəyik kimi sözlər üyüdərdi. Fəqət daha eləmir, eləmirlər, çünki sınıblar. Azərbaycan isə onları hərb meydanında sındırmaqla kifayətlənmir, indi də hüquq və siyasət meydanında çox böyük, miqyaslı və güclü hüzmə başlayır. Söhbət heç təkcə Ermənistanın vurduğu ziyanın tələb olunmasından da getmir. Dəymiş ziyana gəldikdə eyni zamanda biz itirilmiş gəliri də hesablamalıyıq. Çünki bu illər, bu 30 il ərzində hansı gəliri biz götürə bilərdik bu məsələlərdən? Orada bir çox məsələlər var idi və məsələlərin böyük potensialı var idi. Onlar dağıdılıb və biz o götürə biləcəyimiz gəliri götürməmişik. O da hesablanmalıdır. Azərbaycan vətən müharibəsindəki qələbə ilə çox güclü kozırlar qazanıb və indi siyasi, diplomatik, hüquqi müstəvilərdə gedəcək savaşlarda onlardan istifadə etməliyik. Əgər hərb meydanında qazandığımız uğuru bütün bu istiqamətlərdə böyük qazanca çevirməsək, bu bizim naşılığımız olmaqdan əlavə ermənilərin hərb meydanında uduzduqları halda siyasət və diplomatiya meydanında dirçəlmə şansı qazanmalarına gətirib çıxaracaq. Bu şansı isə onlara vermək olmaz. Ona görə də qətiyyən rahatlanmaq, arxayınlaşmaq lazım deyil. Biz necə ki müharibəyə qədər Qarabağımız hələ işğalda olanda ermənilərə qarşı informasiya müharibəsi aparırdıq, bütün dünyaya işğaldakı yurdlarımızdan danışırdıq, indi də iki qat əvəzlə bütün sferalarda azad edilmiş Qarabağın yaralarını erməni vəhşiliyinin maddi sübutu kimi dünyaya tanıtmalıyıq. Burada ən azı bir neçə 10 illik ərzində görüləsi iş var hələ və bu işi bütün Azərbaycan xalqı, siyasətçiləri, ictimai fəalları, digər zümrələri birlikdə görməlidirlər. Dövlət başçımızın radikal müxalifətə ünvanlanmış sərt sözlərini də bu mənada bir danlaq kimi qəbul etmək lazımdır ki, görülməsi vacib olan bu qədər iş qaldığı halda insanların fikrini azdırıb Qarabağ mövzusunda qurama suallara yönəltmək indiki anda doğrudan da bağışlanmazdı. Sülhməramlarla bağlı deyilməsi lazım olanı da cənab prezidentin özü deyir, Qarabağın statusu ilə bağlı lazım olanı da və burada açar söz lazım olan kəlməsidir. O, özünün malik olduğu informasiyalarla və bildiyi təfərrüatlarla lazım olanı vaxtında müəyyənləşdirməyi bacarır. Radikal siyasətçilər və sosial şəbəkə fəalları isə bunu bilmirlər axı. Ona görə də bu işləri dövlətin öhdəsinə buraxaraq vətəndaş özünün missiyasını həyata keçirməlidir. Ermənilərə qarşı əlimizdə olan faktları siyasi, diplomatik və mənəvi üstünlüyə çevirmək davasının əsgəri olmaq vaxtıdır. Bugün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirmək, erməni faşizminin baş qaldırılmasına yol verməmək, beynəlxalq müstəvidə keçmiş münaqişə ilə və indiki reallıqlarla bağlı məlumat çatdırmaq, o cümlədən dağıdılmış ərazilər haqqında bizim partiyalarımızın bəziləri beynəlxalq partiya qurumlarına üzdülər. O qurumlar çərçivəsində bu məlumat verilməlidir. Yəni, bu gələcək fəaliyyət üçün əsas istiqamət olmalıdır. Radikal müxalifətin haqqında danışarkən Azərbaycan prezidenti biz bilirik onlar hardan idarə olunurlar, dedi. Bu həftənin ən maraqlı hadisələrindən biri də eyni zamanda xaricdən idarə olunan və xarici ölkələrdəki demokratiyanı öz dövlətlərində nümunə göstərməyə çalışan inkubator müxalifətlərinin siyasi tərksilah edilməsində və sonuncu arqumentlərinin də əllərindən alınmasında böyük rol oynayacaq. Bəli, söhbət bütün dünyaya demokratiyanın beşiyi və məbədi kimi təqdim olunan Amerikadakı hadisələrdən gedir. Cəmi 10 saat ərzində bu super dövlətin 10 illərlə qazandığı imic yerlə bir oldu. Trump hakimiyyətdə olduğu müddətdə onsuz da Amerika demokratiyasını cərrah masasının üstünə uzadıb, ora burasını kəsərək içindəki xəstəlikləri göstərirdi. Baxın, bunun mediası satılıb. Baxın, bunun siyasətçiləri sifarişlə işləyirlər. Baxın, baxın, baxın. Və sonunda gördü ki, cərrah masasına uzatdığı xəstənin ora burasını kəsməklə sağaldı. Bilmir, əlindəki skalpeli düz onun ürəyinə sapladı. Hər halda proseslərə kənardan baxan məndə belə bir təəssürat oyanırdı. Trump və tərəfdarları 3 noyabr seçkisinin saxtalaşdırıldığını iddia etsələr də, bir aydan çox davam edən məhkəmədə heç bir sübut ortaya qoya bilmədilər. Bundan sonra Trump qərara gəlir ki, daha iki saman çöpündən yapışsın. Birincisi, hüquqi çöp idi. Əgər bir qrup kongresmen hansısa ştatda seçkinin nəticəsini şübhə altına alsa, qalibin təsdiqlənməsi təxirə salınır.
Trump bu işi vice prezident Mike Pence'e tapşırmışdı. Ama son anda Pence oyundan çıktığı için Trump ikinci varianta, yani küçəyə el atır. O Twitter'da Mike Pence'i cesaretsizlikte itham ederek tərəfdarlarını mitinge çağırır. Talana son şuarı ile keçirilen mitingdeki çıxışında deyir ki, biz Pensilvanya prospekti ile gidip o koçak senatorlara, kongresmenlere salmayacağız. Ama ele bərkdən salmayacağız ki, onlar başa düşsünler. Ülkeni yeniden zayıflatmak olmaz. Ama deyəsən salamlama proseduru nəzərdə tutulduğundan daha şiddetli alınır ve faktiki dədə Trump dastanının kongresin yağmalanması boyuna çevrilir. Polis mitingçilərlə ciddi qarşı durmaya getmir, sadəcə senator və kongresmenlər təxliyə olunurlar. Belə hadisə sonuncu dəfə 1804-cü ildə Britaniya əskərləri Kapitoliyaya hücum edəndə baş vermişdi. Saat yarım sonra Trump dəlilərini evə getməyə çağırsa da o qədər də təsirli alınmır. Üstəlik Twitter və Facebook da artıq onu blokladığından səsi ünvana çatmırdı. Nəticədə vice-prezident Mike Pence Milli Qvardiyaya ixtişaşı yatırmaq əmrini verməli olur. Hər şey respublikaçıların ağır biyabırçılığı ilə qutarır. Dünənə qədər mürgülü Joe ləqəbi ilə tanınan Biden isə bir anda qəhrəmana çevrilir və bəyan edir ki, bundan sonra Amerika Birləşmiş Ştatları Trump kimilərin şərindən qorumaq lazımdır. Beləliklə, qarşıdakı dövrdə mübarizə aparmaq üçün düşmən də tapıldı. Trumpizm. Təbrik edirik. Dost Amerika xalqına xeyirli uğurlu olsun. Maraqlıdır, Trump nə istəyirdi? Doğrudan mı o düşünürdü ki, bir dəstə buynuzlu, quyruqlu adamın kongresə soxulması ilə qoskoca Amerika Birləşmiş Ştatlarında seçkinin nəticələrinin ləğvi mümkündür? İnandırıcı deyil. Əli Kərimlidən danışmırıq, Trumpdan danışırıq. Axı o hansısa ağılsız, təcrübəsiz adam yox, milyardlar qazanan və dünyanın siyasət olimpinə yüksələn şəxsdir. Elə şəxs bu qədər ağılsız ola bilməz. Üstəlik Trump nə etdisə özünə etdi. O məğlubiyyətini qəbul edib növbəti seçkiyə hazırlaşaraq revanş götürə bilərdi. İndi isə kütləni küçəyə çıxarmaqla özünün siyasi gələcəyinin, bəlkə də ümumiyyətlə gələcəyinin tabutuna böyük bir mıx vurdu. Kongresin binasına soxulan bu yoldaşın buynuzları boyda mıx. Niyə Trump belə eləsin ki? Düzdür, Donald əmi eksentrik və emosional insandı, amma doğrudan mı o ağıl və məntiqi kənara qoyaraq emosiyalara o dərəcədə qapıldı ki, özünü küçə inqilabçısı, hətta anarxist hiss eləməyə başladı? Mən onun emosiyalarını başa düşə bilərəm. Axı, hər şey o qədər yaxşı başlamışdı və elə yaxşı gedirdi ki, Trump hakimiyyətə gəldiyi 2016-cı ildən bu yana doğrudan da Amerikanı yenidən böyük olmaq istiqamətində aparırdı. Ölkədə işsizlik son yarım əsrdəki ən aşağı səviyyəsinə düşmüşdü. Birja indeksləri dalbadal artım rekordları vururdular. Əhalinin vəziyyətdən məmnunluğu son 15 ildə ilk dəfə 40% aşmışdı. Ötən ilin fevralında Kongresə ölkədəki vəziyyət haqqında hesabat verən Trump böyük şövqlə bəyan etmişdi ki, Amerika macərası hələ indi başlayır. Bizim xalqımız rəsm çəkdiyimiz kətandır. Bizim ölkəmiz yaratdığımız şədəvirdir. Biz sabahki günə baxır, hüdudsuz üfüqlər görür, onlara doğru can atırıq. Bizim ən gözəl kəşflərimiz hələ edilməyib. Ən gözəl əhvalatlarımız hələ danışılmayıb. Ən böyük səyahətimiz hələ başa çatmayıb. Amerika dövrü. Amerika eposu hələ indi-indi başlayır. Ruhumuz gəncdir. Günəşimiz indi-indi doğur. Yaradanın lütfü bizim üzərimizdədir. Mənim əziz Amerikalılarım. Ən gözəl günlər hələ qarşımızdadır. Necə də şairanədir. Gözəl günlər hələ qarşımızdadır. Fevralın 4-ü idi Trump müşfiq sayağı sözləri deyəndə, orta məktəbdə oxuyanda bizə Puşkinin dünya ədəbiyyatının incisi olan Yevgeni Onegin poemasını keçirdilər. Orada Tatyana'nın ərə gedəndən sonra Onegin'lə rastlaşanda dediyi dəhşətli dərəcədə kövrək və təsirli monologunda belə məşhur misralar var. «Aşəstiyə bula tak vazmojna, tak blizka». Səməd Vurğun öz inci tərcüməsində həmin hissəni belə verib. Onda səadət də lap yaxın idi, bəxtim gətirmədi, çıxdı əlimdən. Eyni ilə Donald əmiyə etdi. Trump cəmi 11 ay əvvəl fevralda hədəflərinə və növbəti dəfə seçilməyinə elə yaxın idi ki. Amma gözəl şairimiz Vaqif Səmədoğlu bir şeirində yazır ki, əlimi uzatdım sevincə sarı, gördüm yox, arada kədər dayanıb. Trump ilə onun zəfərinin arasına iki hadisə girdi. Koronavirus və George Floyd. Pandemiya və Black Lives Matter hərəkatı hər şeyi kəllə mayallıq aşırdılar. Trump bunların heç birində adekvat yanaşma ortaya qoya bilmədi. Nəticədə Amerika üçün ən ağır, ən gərgin, ən qara il oldu 2020. Aşəstə bula, tak vazmojna.
Belə vəziyyətdə taleyin belə haqsızlığı ilə özləşəndə insan yəqin ki, istənilən ağır emosiyanı keçirə bilər, fəqət peşəkar siyasətçi yox. Trump nəinki seçkini uduzdu, partiyasında pis vəziyyətə saldı, hətta ölkəsini də. Buynuzlu adamların girib parlamentin spikerinin otağını talaması, onun kabinetində selfie çəkmələri Amerikaya yox, məsələn, Ermənistana yaraşan hadisədir, yaxud Qırğızistana. Bu ilin iyulunda Azərbaycanda da belə bir cəhd edilmişdi. Stop. Misalları xeyli artırmaq da olar, amma niyə bütün ixtişaşlar zamanı biz təxminən eyni mənzərəni görürük? Və əgər hər yerdə bunu təşkil edənin Amerika olduğu deyilirsə, bəs Amerikanın özündə o buynuzluların arxasında kim dayanıb? Gəlin əvvəlcə görək onlar ümumiyyətlə kimdilər? Kongresin yağmalamasında qabaqda gedən zəncirlər, daha doğrusu buynuzlular, bir neçə ultrasağçı radikal qrupun üzvləridirlər. Bunlardan birincisi Proud Boys, məğrur oğlanlar təşkilatıdır. Amerika Birleşmiş Ştatları ve Kanada'da fəaliyyət göstərən qrupun ideologiyasına göre, müasir qərb mədəniyyəti ağ dərili kişilərə karşı genosid həyata keçirir ve bunu durdurmaq lazımdır. Məğrur oğlanlar eyni zamanda qatı islamofob ve antisemitdirlər. Həmçinin dəfələrlə LGBT üzvlərinə hücum çəkiblər. Digər qrup, Off Keepers yaxud Anda sədaqətlilər keçmiş hərbçi və polislərdən ibarət anarxist ultrasağçı təşkilatıdır. Onlar hökumətə inanmır və siyasətçilərin dövlət maraqlarını satdığını düşünərək, vaxtı ilə içdikləri anda sadiq qaldıqları üçün mübarizə apardıqlarını deyirlər. Buradan da aydın olduğu kimi, anda sədaqətlilər hər növ konspiroloji nəzəriyyə son dərəcə ciddi yanaşırlar. Belə nəzəriyyələrdən biri olan QAnon iddia edir ki, dünyanı pedofil satanistlərdən ibarət gizli hökumət yönəldir. QAnon tərəfdarları Trump'ın həmin o pedofil satanistlərə qarşı mübarizə apardığına, buna görə də daim gizli qüvvələrin hədəfində olduğuna inanırdılar. Fotoları bütün dünyaya yayılan buynuzlu oğlan Jake Angeli, QAnon konspiroloji nəzəriyyəsinin ən fəal müridlərindən biridir. Spiker Nancy Pelosi'nin kreslosunda oturub şəkil çəkdirən 60 yaşlı Barnett də həmçinin qatı konspiroloqdur və inanır ki, koronavirus əslində oyundur. Trump'ı da bu oyunu pozmaq istədiyinə görə deviriblər. Təbii, ən vacib sual odur ki, bu əcaib fikirli və görünüşlü məxluqlar dəstəsi əslində pərdə arxasından hansı qüvvə tərəfindən idarə olunurdu. Təbii ki, Trump öz mübarizəsini heç də onlara arxalanaraq qurmamışdı. Onlar sadəcə oyuna sonradan daxil edilən və birbaşa səhnəyə qalxan fiqurlardırlar. Amma kim tərəfindən? Hər halda bunu edən pedofil satanistlər deyil. Şübhəsiz ki, Trump'ın tərəfdarlarını küçəyə çağırılması emosiyadan doğmuşdu, amma yəqin ki, o bu zaman buynuzlu oğlanların kongresə girməsini nəzərdə tutmamışdı. Kütlə ilə oynamağın ən pis və qorxulu tərəfi deyilə budur. İstənilən an vəziyyətə nəzarət itə və meydana ipləri başqa əllərdə olan kuklalar daxil edilə bilərlər. Həmişə, hər yerdə, hətta Amerikada da. Meydanda kütlə olan istənilən yerdə aşkar ya gizli kukla oynadanlar da olur. Bunlar təhlükəli oyunlardır və kiçik bir səhvlə hər şeyi itirmək mümkündür, necə ki, Trump itirdi. Yəqin ki, hələ xeyli müzakirə ediləcək bu hadisə Amerikanın demokratiyası və dünyadakı imici üçün dəhşətli zərbədir. Onun doğurduğu suallar da həddindən artıq çoxdur. Doğrudan mı küçədən gələn kütlənin kongresə daxil olması bu qədər asandır? Bəs onların arasında terrorçu olsaydı necə? Əgər Black Lives Matter hərəkatı da eyni şəkildə Kapitoliyaya hücum çəksə, polis onları da içəri buraxardı mı? Yoxsa onda ölənlərin sayı 4 yox, məsələn 40 olardı. Suallar hər zaman olacaq. Biz də ölkədəki və dünyadakı hadisələri izləyərək onları bacardığımız qədər sizin üçün cavablandırmağa çalışacağıq. Sağlam qalın, möhkəm olun.